Lider televiziyasının aparıcısı Selena Aliyeva'dan xəbər var. Biqaz xəbər verir ki, aparıcı sosial şəbəkə hesabında yay fotosunu paylaşıb. O, bir iki ilə poz verərək diqqəti üzərinə çəkməyə bacarıb. Sözcüdən foto çox sayı bəyəmi toplayıb və müzakirələrə səbəb olub. Qeyd edək ki, Seyran Lider telekanalında Xoş Oblak proqramının aparıcısıdır. Həmin fotonu təqdim edirik.